Türkiyədə yaşayan Azərbaycanlılar və bu ölkənin iş adamları Azərbaycan Respublikasının Diasporla İş üzrə Dövlət Komitəsinin və Yaşat Fondunun təşəbbüsü, Azərbaycan Diasporuna Dəstək Fondunun maliyyə dəstəyi və təşkilatçılığı ilə təşkil edilən Yaşat Marafonuna qoşulub. Real TV-yə danışan Türkiyə Prezident Administrasiyasının Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının üzvü, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondunun sədri Aygün Attar fonda yardımların bundan sonra da davam edəcəyini bildirdi. Burada Azərbaycana könül bağını ortaya qoyan, biz necə yardım verə bilərik deyən insanlar var idi. Bunlar müraciət eləmişdilər o zaman da bizə. O vaxt müharibə dönəmində də bu düşüncələrini ortaya qoymuşdular. Əvvəla onlarla bir toplantı həyata keçirdik, pandemiya qurallarına da riayət eləyərək. Buradan da gözəl bir iş birliyi ortaya çıxdı. Bu insanlar, iş adamlar var bunların içərisində, millət vəkilləri var bunların içərisində, alimlər var bunların içərisində, ev xanımları var, gənclər var, tələbələr var. Gözəl tərəfi odur ki, cəmiyyətin hər kəsimindən fərdlər var və yaxşı bir miqdar yəni toplandı. Mən buna görə də minnətdarlığımı bildirmək istəyirəm bu çağırışa cavab verənlərə. Amma belə bir problem oldu ki, Türkiyədə bir qısıtlama dönəmi vardı. Bu marafon da bu qısıtlama dönəminin həmən sonrasında oldu. Yəni bunu demək istəyirəm ki, əslində daha çox iştirak eləmək arzusunda olanlar var. Onlar üçün də biz bir çözüm fikirləşdik. Marafon bitdikdən də sonra bizim bu insanlara, yəni şəhidlərimizin xatirəsinə, qazilərimizə olan o hörmət, sədaqət duyğularımız həyatımızın sonuna qədər davam edəcəyi üçün biz bundan sonra o toplantılarda fikir birliyinə gəldik ki, TADİS Azərbaycan evi Türkiyədə və Türkiyədən kənarda həyata keçirdiyi bütün tədbirlərdə yardımlaşma sandığı deyə bilirsiniz ki, bir sandıq var, mənəvi olaraq da dəyəri yüksək olan. O Yaşat Fonduna yardım il boyunca devam edəcək. O tədbirlərin hamısında Yaşat Fonduna iyanə lövhəsinin yer aldığı bizim o sandığımız yer alacaq. Üstündə Azərbaycanın və Türkiyənin bayraqlarının olduğu, üç rəngli bayraqlarımızın da simgəsini oluşturan və bizə bu zəfəri bizə yaşadanları yaşatmaq, birlikdə yaşatmaq üçün bundan sonra da tədbirlərimiz davam edəcək. Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondunun üzvü əslən Şuşalı olan Türkiyə-Azərbaycan Biznes Şurasının sədri Səlçuq Akat iş adamlarının iyanə toplanmasında fəal iştirak etdiyini bildirdi. Bu 44 günlük savaştan sonra o savaş esnasında iş konseyimizde üyeleri olan şirketler, onların dostları, herkes bize ulaşarak Azerbaycan nasıl yardım yapabileceğini, neler yapabileceğini sordu. Biz de bunun üzerine DEİK İş Konseyi olarak bir yardım kampanyası başlattık. Azerbaycan'a vefa borcu diye bir kampanya başlattık ve bu kampanya kapsamında iş konseyimizden ve iş konseyimizin dostlarından, bizi tanıyanlardan bir bağış topladık. Ve bu bağışı da, toplanan bağışı da Ziraat Bankası Azerbaycan Şubesi'nde biriktirdik ve önümüzdeki günlerde bu bağışı Yaşat Fondu'na aktaracağız. Açıkçası biz insanları cezbetmek için hiçbir şey yapmadık. Herkes yürekten isteyerek bu yardımları yaptı. Azerbaycan, biz yıllardır Azerbaycan'da iş insanları olarak oraya gidiyoruz, ticaret yapıyoruz. Bizi her zaman Azerbaycan'da bir kardeş, bir dost olarak bizi karşılıyorlar, imkanlar veriyorlar. Ve biz de Azerbaycan'a olan vefa borcumuzu bugün sadece iyi dileklerle değil, sadece dualarla değil, maddi olarak da göstermek istedik, ödemek istedik, yardımcı olmak istedik. Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondunun təşkilatçılığı ilə Qars, Iğdır, Ardahanlı iş adamları da Azərbaycana dəstək üçün bir araya gəlib. Bu kampanyayı duyduğumuzda tabii ki bunu özellikle bölgemizin çocuklarına, arkadaşlarına, insanlarına bilgi verdik. Dolayısıyla
hiç tereddütsüz tüm arkadaşlarımız canı gönülden ellerinden geldiği kadar bu kampanyaya destek verdiler. Onların hepsine minnettarız. Çünkü Türkiye'de bugün 83 milyonluk ülkemizin bütün kalpleri Azerbaycan için atıyor. Türk dünyası için atıyor. Karabağ zaferi hepimizin zaferi. Oradaki şehitler hepimizin şehitleri. Gaziler hepimizin gazileri. Dolayısıyla biz arkadaşlarımızla birlikte bu kampanyaya karınca kararınca bir katkıda bulunduk. Ve inşallah çok kısa bir süre sonra da inşallah Haziran ayı sonu olabilir, Temmuz ayı olabilir. Bu bağış yapan arkadaşlarımızla birlikte şehit ve gazi ailelerimize hem kabir ziyareti anlamında hem de gazi ailelerimize ziyaret anlamında Azerbaycan'a seyahat planlıyoruz. İnşallah canı gönülden tek kalple bir arada olmak üzere beraber olacağız, birlikte olacağız.